Siyasətçilər artıq anlayır ki, gənc nəsil ekoloji mövzularda daha duyarlıdır və bu gənc nəsil həm də seçici deməkdir və onlar artıq seçicilərlə hesablaşmalı olurlar. Son illər ekoaktivizm bütün dünyada yayılıb, səs-küy salmağı bacarıb və belə deyək, daha çox ölkələrdə özünü göstərməyə başlayır və bunun əsas səbəbi təkcə ekoaktivizmin inkişafı, belə deyək, təbiəti mühafizə təşkilatlarının güclənməsi ilə izah edilə bilməz. Bu həm də ekoloji problemlərin daha da dərinləşməsi və insanların gündəlik həyatda bunu hiss etməsi ilə əlaqədardır. Həm də məktəblərdə və universitetlərdə ekoloji mövzular və təbiət elmləri daha dərindən və daha geniş belə deyək, keçilir və digər fəaliyyətlərlə, digər ixtisaslarla əlaqələndirilir. İstənilən bir ixtisası keçən adam hansısa formada bunu ekoloji problemlərlə əlaqələndirilmiş formada keçirirlər və bu böyük kütlədə ekoloji maarifləndirmə yaradır və onlar artıq kəskinləşən ekoloji problemləri daha yaxından anlaya bilirlər və daha çox hiss edə bilirlər. Ekoaktivizm ən azından 19-cu əsrdən bəri insanlar müxtəlif mövzularda ekoloji problemlərə etiraz ediblər, hava çirklənməsinə və ondan sonra neft sənayesinin artması ilə bağlı neft sənayesinin əsas çirklənmələrinə etirazlar olubdur və sonradan 60-70-ci illərdə Amerikada Environmental Justice, ətraf mühit ədaləti hərəkatı başladı. Onlar isə ekoloji problemlərin müxtəlif qruplara müxtəlif cür təsir etməsini və bu təsirin belə deyək, ədalətli olmamasını qabartmağa çalışırdılar ki, ekoloji çirklənməyə səbəb olan layihələr daha çox kasıbların yaşadığı ərazilərdə baş verir və buna sonradan irqi ölçülər qatıldı, sonradan buna cinsi ölçülər qatıldı və sonradan nəsillərarası yanaşma özünü göstərdi və bu belə Environmental Justice hərəkatı ekoaktivizmin əsas istiqamətlərindən birinə çevrildi. Ekoaktivizm nəticəsində çox şeylərə nail olunub. Sadəcə olaraq bu nailiyyətləri bəzən çox açıq ölçmək olmur və çünki ancaq ekoaktivizm fəaliyyəti olmayıbdır o problemlərə qarşı. Elmi araşdırmalar olub, müəyyən siyasi kampaniyalar olub və s. Ona görə də bu ümumi bir prosesin içindədir və Greenpeace-in çox uğurlu kampaniyaları olubdur. Tutaq ki, Arktik hövzədə, su hövzələrində neft araşdırmaları ilə bağlı bəzi layihələri dayandıra biliblər və plastik tullantılarla bağlı uğurlu layihələr olubdur. Bəzi ölkələrdə artıq plastika bu və ya digər formada müəyyən qadağalar, məhdudiyyətlər, hansı ödəmələr tətbiq edilir və yaxud da ki, təkrar emal dərəcələri artırılmağa çalışılır və son illər gənclərin başlatdığı, məktəblilərin başlatdığı hərəkat var. İqlim böhranına qarşı onlar belə deyək, hər 5-ci gün səhv eləmirəmsə etirazlar təşkil edirlər müxtəlif fasilələrlə və onun özünün böyük bir təsiri var və siyasətçilər artıq anlayır ki, gənc nəsil ekoloji mövzularda daha duyarlıdır və bu gənc nəsil həm də seçici deməkdir və onlar artıq seçicilərlə hesablaşmalı olurlar və bu orqanik bir prosesdir. Ona görə də burada konkret hansı hərəkatın nəyə səbəb olduğunu ayırmaq çox çətindir, amma çoxlu konkret hekayələr saymaq olar ki, filan layihəyə başlamaq istəyirdi, ekoaktivizm onu dayandırdı. Amma bir dənə də məsələ var ki, bəzən ekoaktivizm özü məsələn, müəyyən yerli formada uğur əldə eləsə belə, bu qlobal bir uğura çevrilə bilmir. Çünki bunun özündə də bir ekoloji ədalət çalarları var. Hansı ölkələr ki, inkişaf ediblər, onlarda sivil toplum inkişaf edibdir, onlar müəyyən problemlərə etiraz edə bilirlər və çirkli layihələr onların ərazilərində, onların yaşadığı şəhərin yaxınlığında baş vermir, onlar onun qarşısını ala bilirlər. Amma o çirkli fəaliyyət gedir başqa bir şəhərdə, başqa bir ölkədə, harda ki, ona qarşı daha az etiraz var, orada öz fəaliyyətini davam etdirir. Ona görə də ekoaktivizmdə bir qədər daha qlobal yanaşıb ümumi
kampaniyalar aparmaq daha effektiv olar. Təbii ki, heç kəsi qınamaq olmaz ki, sən niyə öz şəhərinin yaxınlığında sirkli fəaliyyətə etiraz edirsən. Hər kəs həm də birbaşa özünə təsir edəcək təsirlərə qarşı, fəaliyyətlərə qarşı mübarizə aparması çox normaldır. Amma bunun belə deyək, ümumi effekti çox aşağı düşür bəzi hallarda. Hətta ilk baxışdan uğurlu görünsə belə. Məsələn, hansısa əgər qızıl mədəninə biz etiraz ediriksə ki, burada qızıl mədəni olmasın və uğurlu kampaniya aparırıq və qalib gəlirik ki, bizim yaşadığımız şəhərin yaxınlığında qızıl mədəni olmayacaq. Əla. Amma əgər qızıla tələbat olduğu kimi yerində qalıbsa, biz qızıldan daha az istifadə etməni təbliğ etmiriksə, qızıla tələbat yerində qalıbsa, bu bizim etiraz etdiyimiz yerdən daha ekoloji cəhətdən zəngin, önəmli bir yerdə baş verə bilər. Hansı ki, orada etiraz etməyə adam yoxdur və yaxud da ki, etiraz edəcək adamların gücü yoxdur. Bu gedib cəngəllikdə baş verə bilər və yaxud da ki, daha fərqli bir ekoloji mühiti olan bir yerdə baş verə bilər, belə deyək. Ölkələr arası çoxlu müqavilələr var, konvensiyalarla tənzimlənir və bəziləri yetərincə uğurludur, bəziləri uğursuzdur. Ümumi götürdükdə Birləşmiş Millətlər Təşkilatının hər il keçirilən görüşləri var, COP deyilən bir görüşlər var və bu görüşlər çərçivəsində görüşlər zamanı yetərincə ciddi qərarlar qəbul olunur. Bəzilərinə nə dərəcədə əməl edilir, hansı ölkələr nə dərəcədə əməl edir, bir qədər belə deyək də mübahisə ola bilər. Amma ümumi götürdükdə beynəlxalq bir fəaliyyət var ekoloji problemlərin həlli istiqamətində və biz indiyənə kimi bir sıra ekoloji problemləri belə deyək, beynəlxalq əməkdaşlıq çərçivəsində həll edə bilmişik. Məsələn, ozon qatının məhv edilməsinə qarşı və yaxud da ki, zədələnməsinə qarşı olan beynəlxalq əməkdaşlıq uğurlu nəticə verdi və son illər biz ozon qatında müəyyən bir bərpa proseslərini görə bilirik və yaxud da ki, turşu yağışlarına qarşı olan kampaniyalar uğurlu nəticə verdi və artıq onlar daha az müşahidə olunur, təsadüf hallarda müşahidə olunur və eləcə də siyahını artırmaq olar və iqlim böhranına qarşı da mən əminəm ki, biz gec-tez, yəni uğurlu nəticə əldə edə biləcəyik və sadəcə olaraq problem daha da kəskinləşdikcə əməkdaşlıq daha da dərinləşəcək, qaçılmaz olacaq. Azərbaycanda ekoaktivizmin tarixindən danışmağa gəlsək, konkret ciddi bir hadisə baş verməyibdir ki, biz ondan hesablayaq bunu və bu çox yavaş gedən bir proses olubdur və indinin özündə də böyük bir proses hesab etmək olmaz bunu. Xatırladığım, ağlıma gələn Topxana meşəsindən kəsilməsinə qarşı bizim etirazımız olub. Amma bu nə qədər siyasiləşmiş etiraz olub, nə qədər səmimi etiraz olubdur. O dövrdə yaşamadığım üçün onu ayırd eləmək çətindir. Ona görə də buna ekoaktivizm adını yükləmək bir qədər çətindir. Amma fakt odur ki, insanlar təbiətin məhv edilməsinə qarşı etiraz ediblər və bu ümumilli bir etiraza gətirib çıxara bilibdir. 2010-cu illər ərəfələrində, artıq mən o dövrü xatırlayıram, onda da Azərbaycanda ekoaktivizm demək olar ki, yox səviyyəsində olubdur. Green Baku deyilən bir təşkilat var idi. Onlar təmizlik aksiyaları keçirirdilər. Məsələn, təbiət dostları deyilən bir təşkilat var idi. Mən onların da üzvü idim. Və hər həftə sonu yığışıb çay içirdik, söhbətlər eləyirdik belə. Amma heç vaxt onları inandırmaq olmurdu ki, biz hansısa ekoloji problemə etiraz eləməliyik. Və bu təşkilatlar indi də mövcuddurlar. Onlar fəaliyyətlərini daha da belə deyək də yavaşladıblar və faktiki olaraq onlar heç bir ekoloji problemə etiraz eləmirlər. Mövcuddurlar, hansısa təbliğat aparırlar, amma bunu ekoaktivizm adlandırmaq olmaz. Yəni təbliğat və yaxud da ki, qeyri-hökumət təşkilatı fəaliyyəti bu heç də həmişə ekoaktivizm deyil. Yəni bu bəziləri üçün iş yeridir, bəziləri üçün məşğuliyyət növüdür ki, nəyisə təbliğ edirlər. Amma ekoaktivizm mənə görə sırf ekoloji problemləri araşdırmaq və onlara etiraz eləmək formasındadır. Bu müxtəlif etiraz formaları ola bilər və bəzi hallarda bir qədər radikallaşa bilər, kimlərdəsə qıcıq yarada bilər. Və bu da onun nə qədər radikallaşması da cəmiyyətin onu nə dərəcədə qəbul etməsi və nə dərəcədə effektiv olmasından asılıdır. Əgər ekoaktivizm uğurlu olursa və cəmiyyət tərəfindən qəbul edilirsə, o radikallaşmaya meyl etmir, daha yumşaq belə deyək də fəaliyyətlərə üstünlük verir. Çünki məqsəd əgər nəticə əldə etməkdirsə və sadəcə istənilən fəaliyyət növü kimi nəticə əldə edə bilmədikcə
və cəmiyyəti inandıra bilmədikcə o radikallaşmaya meyl edə bilər. Bunun bir çox nümunələri var. Bəzən belə ümumi yanaşma ondan ibarətdir ki, əksəriyyət fikirləşir ki, bu 50-ci dərəcəli problemlərdir. Bu insanlar belə deyək də 50-ci dərəcəli məsələlərlə məşğuldurlar. Bəziləri fikirləşir ki, onlar siyasi aktivizmlə məşğul olmağa cəsarətə çatmayan insanlardır. Bununla məşğul olurlar. Və bu cür belə deyək də algılar çox normaldır. Amma içinə girəndə anlayırsan ki, bu əslində yetərincə təhlükəli bir fəaliyyət növüdür və sən böyük korporasiyalarla mübarizə aparırsan, onların iqtisadi maraqlarına qarşı mübarizə aparırsan və sən adətən daha müdafiəsiz bir vəziyyətdəsən, hansısa belə deyək də çöl şəraitindəsən, şəbəkə olmayan bir yerdəsən və yaxud da ki, sənin ətrafında fəaliyyət göstərdiyin müddətdə heç də həmişə jurnalistlər və sivil toplum olmur və uzun müddət 50-ci dərəcəli məsələ kimi algılandığına görə sənə nəsə olanda cəmiyyət eyni belə deyək də müdafiəyə qalxmayacaqlar. Ona görə də bu həm çox təhlükəlidir, həm də çox həssas bir fəaliyyət növüdür. Təbii ki, baxırsan nə qədər dərəcədə burada irəli gedirsən. Əgər sən ancaq plastik tullantıları yerə atmayaq, işığa qənaət eləyib və s. təbliğatı aparırsansa, bu əvvəla ekoaktivizm deyil və sən heç bir təzyiqlə rastlaşmayacaqsan. Ola bilər çoxları sənə dəstək olmağa çalışacaq ki, nə gözəl uşaqlardır, gözəl işlərlə məşğuldurlar. Amma sən artıq qərar gəlib hansısa dağıdıcı fəaliyyətə qarşı çıxanda və ona fiziki müdaxilə eləməyə cəhd eləyəndə, burada artıq sənə ciddi təzyiqlər, təhdidlər olacaq və bunun reallaşması istisna deyil və bir çox ölkələrdə biz bunu görürük. Latin Amerikası ölkələrində xüsusilə ekoaktivistlərə qarşı təhdidlər olur, onlar bəzi hallarda öldürülür və xüsusilə də ən həssas ekoaktivistlər heç də həmişə üzdə olan ekoaktivistlər deyil. Çünki onlar adətən tanınırlar azdan çoxdan və ən həssas ekoaktivistlər əslində icma daxilində olan ekoaktivistlərdir. Hansısa bir kənddən yaxınlıqdakı dağıdıcı fəaliyyətə etiraz etməyə cəhd edən bir icma nümayəndəsi əvvəla o dağıdıcı fəaliyyəti göstərən şirkət tərəfindən təhdidlərə və belə deyək də fiziki olaraq ölümlər nəticələrindən təzyiqə məruz qala bilər və bununla yanaşı icmanın psixoloji təzyiqinə məruz qala bilər ki, sən belə deyək, bizim iş yerimizi məhv eləyirsən, biz burada iş olasıydı, bizə yol çəkəsiydilər filan fəsməkən, sən bizə mane olursan. Və bu icma ekoaktivistlərinin əslində vəziyyəti daha ağırdır. Onlar daha həssas durumdadırlar və onlara nəsə olanda ümumiyyətlə heç kəsin xəbəri olmur. Hətta Azərbaycanda belə deyək də bölgələrdə hansı ekoloji problemlərə etiraz edib polis bölməsinə çağırılan, müəyyən təzyiqlərə məruz qalan insanlar olubdur. Sadəcə olaraq bizim onlardan xəbərimiz yoxdur. Yəni konkret olaraq mənim bir neçəsindən xəbərim var, amma cəmiyyətin belə deyək də onlardan xəbəri yoxdur və mənim də nə qədərindən xəbərim yoxdur tutaq ki. Və bunun ikinci bir tərəfi ekoloji mühafizəçilərin, məsələn belə təbiət mühafizəçilərin, hansı ki bu insanların fiziki olaraq bu işidir, dövlətdən maaş alırlar və bu insanlar özləri işlərini layiqli görmək istəyəndə nə qədər təzyiqlərə məruz qalırlar. Öz iş yoldaşları tərəfindən təzyiqə məruz qala bilər bu və yaxud da ki öz rəhbərliyi tərəfindən təzyiqə məruz qala bilər və yaxud da ki o qanunsuz fəaliyyəti göstərən insanlar tərəfindən təzyiqə və belə deyək də zorakılığa məruz qala bilər və bu bəzi hallarda hətta ölümlə nəticələnə bilər. Azərbaycanda bir neçə dəfə olubdur ki, təbiət mühafizəçiləri ovçular tərəfindən atəş açılıb onlara və ekoaktivizmin konkret bir tərifi olmadığına görə, bir sərhədləri olmadığına görə kimin ekoaktivist olub olmadığı, kimin təzyiqə məruz qalıb qalmadığını demək bir qədər çətindir. Amma fakt odur ki, bu yetərincə təhlükəli bir fəaliyyət növüdür. Mənim özümə bu yaxınlarda zəng eləyib təhdid ediblər ki, əgər sən bir də bu əraziyə gəlsən, səni yerindəcə güllələyəcəm. Bununla bağlı mən polisə şikayət eləmişəm və daha öncə də mən eşitmişəm ki, məsələn, bu cür cəhdlər olub, söhbətlər olub, amma nə dərəcədə ciddidir, nə dərəcədə sadəcə səni qorxutmaq üçün deyirlər və bu bir qədər mübahisə doğura bilər, amma istənilən halda bu sənə heç kəsə xoş deyil ki, belə bir təhdid eşitsin, belə bir təhdidlə fəaliyyətini davam elətdirsin. Hələ mən belə deyək də daha çox müdafiəsi olan bir ekoaktivistəm, azdan çoxdan tanıyırlar, nəsə olsa insanlar dəstək olurlar və olublar. Məsələn, bir dəfə mən polis bölməsində saxlanılmışdım və mənə canlı yayında hücum edilmişdi
Ondan sonra polis bölməsində saxlanmışdım bir neçə saat və həmin müddətdə bütün ictimaiyyət mənə dəstək olmuşdu, çox sağ olsunlar. Və bir neçə saat ərzində mən buraxıldım polis bölməsindən. Amma başqa birisinin bu hadisə baş versə, ümumiyyətlə biz bilməyəcəyik ki, o indi hardadır. Azərbaycanda son 2-3 ildə ekoaktivizm öz kiçik uğurlarını artıq əldə etməyə başlayıbdır. Müəyyən dağıdıcı fəaliyyətlərin qarşısını ala bilmişik, bəzilərinin sürətini azalda bilmişik və şəbəkə yetərincə genişlənibdir və davam edir bu proses və mən ümid edirəm ki, Azərbaycanda ekoaktivizm daha da genişlənib, artıq ölkə miqyasında ciddi təsiri olan, söz sahibi olan bir hərəkata çevriləcək, vətəndaş hərəkatına çevriləcək. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.